Mən hər kim və hər nəyəmsə Allahım daha yaxşı bilir. Bədxahlar məni kəzzab adlandırır. Zalimlar dünya pərəst, qüdrət tələb adlandırırlar. Günahdan uzaq olan yalnız Allahın vəlisi və vəsisidir. Gizlətmirəm ki, qiyam yolunda bəzən ayağım büdrəyib, bəzən əlim, dilim xəta eləyib, qulaqlarım bəzən eşitməyib, gözlərim bəzən görməyib. Allahdan istəyirəm ki, məni bağışlasın. Allah bağışlayanların ən rəhimlisidir.